Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanda gecə saatlarında zəlzələ oldu. Zəlzələlərin tədqiqatı bürosunun məlumatına əsasən, yerli vaxtla saat 21:57-də Naxçıvan stansiyasından 78 km cənub-qərbdə İran ərazisində zəlzələ qeydə alınıb. Bu barədə Oxu24.com-a Azərbaycan Milli Elmlər Akademiyası nəzdində Respublika Seismoloji Xidmət Mərkəzinə istinadən xəbər verir. T-National Interest ABŞ-ın beyin mərkəzlərindən biridir. Diqqət edin. Məqalənin elə başlığında Zəngəzur dəhlizi ifadəsi işlədilib. Stephen Blank'ın qələmə aldığı məqalədə deyilir. Onların arasında ən optimalı kimi Zəngəzur dəhlizi seçilir, yəni Asiya ilə Avropa arasında mal mübadiləsinin ən optimal yolu Zəngəzur dəhlizidir. Gördüyünüz kimi Zəngəzur dəhlizi İlham Əliyevin fantaziyası deyil. Bu məsələ dünyanın gündəmindədir.